Və necə bilirsiniz, səhabələrin və ondan gələn tabinlərin və sonra sələflərin ən çox özləri üçün qorxduğu şey nifaq idi, münafiqlik. Onlar özlərində nifaqın olmasından çox qorxurdular. Hətta səhabələrdən Ömər Xəttab radiyallahu anhu Huzeyfəyə deyir ki, ey Huzeyfə, həl səmməni ləkə Rasulullah minhum, de görüm, Peyğəmbər sallallahu aleyhi və səlləm sənə onların adını deyəndə mənim də adımı adlandırdı mı? Qalələ. Huzeyfə radiyallahu anhu deyir ki, yox, xeyr. Sonra deyir ki, vələ uzəkki bədəkə əhədə və deyir, səndən başqa deyir, yəni səndən sonra kim gəlsə, bunu heç kimə xəbər verməyəcəm. Yəni, bu da onu görsədir ki, Ömər radiyallahu anhu necə nifaqdan qorxurdu özü üçün. Ömər radiyallahu anhu sağlığında cənnətlə müjdələnlərdən biri idi sahabələri. Həsən Rübas rəhimmallah buyurur ki, Ləu ələmu ənni bəri'un minən nifaq, kənə əhəbbu iləyə mimmə tələt əleyhi şəms. Hə, bunu Həsən Rübasrı deyir, rəhimmallah. Əgər bilsəm ki, o gün bilsəm ki, mən nifaqdan, münafiqlikdən uzaqam, yəni mənlə münafiqliyin heç bir əlaqəsi yoxdur, o gün deyil mənim üçün ən sevimli gün olar həyatda. Həyatda o gün mənim üçün ən sevimli gün olar. İbn Əbu Muleyka rahimahullah buyurur ki, bu da tabinlərdən idi, Ədraqdu 30 min əshabin nəbi sallallahu aleyhi və səlləm. 30-a yaxın Peyğəmbər sallallahu aleyhi və səlləmin sahabələrini, yoldaşlarını gördüm. Kulluhum yaxafun nifaq alə nəfsihi. Hər biri deyir, öz nəfsi üçün nifaqdan qorxurdu. Burada bir mühüm məsələ var. Biri soruşsa ki, yəni sual edilsə ki, nədir nifaq? Öz nəfsi üçün nifaqdan qorxmaq nədir? Və ya necə bilə bilərəm ki, nifaq var məndə yoxsa yoxdur? Yəni bu sual mühümdür. Həsən Rübasilə rahimallah buyurur ki, ən-nifaq İxtilafu sir və alaniyə və qavl və əməl. Münafiqlik və ya nifaq aşyarınla xəlvətinin xəlvətinin başqa olmasıdır. Yəni xəlvətin başqadır, sözdə və ya əməldə fərq eləmir. Xəlvətin başqadır, aşyarın başqadır. Bu nifaqdır deyir. Bu nifaqdır. Yəni eyni olmağı artıq o deməkdir sadiqlikdir. Nifaq deyil. Yəni kimin ki xəlvəti başqa, aşyarı başqadırsa, yəni aşyarda cəmaat içində yaxşı, qırağa səkəndə pis olursa, bu nifaqdır. Deməli, bu da onu görsədir ki, bərabər olması ən aşağı sadiqliyidir. Ona görə alimlər deyir, əs-sadiqu yaxafu nifaq alə nəfsihi. Həmişə sadiq insan öz nəfsində nifaqdan qorxur. Nifaqdan deyir, əmin olan yalnız münafiqdir. Alimlər buyurur ki, lə yəmənun nifaq illə münafiq. Yəni, kim desə ki, məndə nifaq yoxdur, o münafiqdir. Yəni, kim əmin olsa ki, məndə münafiqlik yoxdur, o özü münafiqdir. Və lə yəxafun nifaq illə mümin. Və nifaqdan yalnız möminlər qorxar. Mömindir öz nəfsində nifaqdan qorxur. Qorxmayan, əmin olan münafiqdir. Və Allah təbarəkə və təala istəyirəm ki, bizi münafiqlikdən qorusun. İxlasla.com saytı tərəfindən təqdim olundu.